Dünənki bizim dünən yox, sırağa gün, üçüncü gün olan bir yerleşimizde dostlar, bilirsiniz ki, mən Müsavat qəzetinin ayın 8-də, 8 mayda, mən Müsavat qəzetinin 8 may 2017-ci il tarixli sayında bir təhdir hadisələrindən bağlı məqala var idi. Onu sizə təqdim elədim. Orada hörmətli Üzeyir Cəfərovun adı keçirdi. Üzeyir bəy orada müsahibəsində o müsahibəni elə təqdim ediblər ki, o vaxtı sanki Üzeyir Cəfərov şey barədə danışır. Göt tərtərdə doğrudan da xəyanət olması var da danışır. Hətta deyir ki, mən bu barədə xəbər vermişdim. Belə bir algı yaranır orada. Yəni Üzeyir Cəfərov müsahibəsi İlham İsmail adlı yaramazın ya bir başqasının ifadəsi ilə, yalanları ilə eyni yerdə verilib deyə oxuzda belə bir fikir formalaşır. Mən düzü inanmadım, amma indi fakt material var qəzetdə oxudum, onu sizə təqdim elədim. Və dünən hörmətli Üzeyir bəy mənə zəng elədi. Əlaqə saxladıq. Dedi ki, mən istəyirəm aydınlıq gətirəm bu məsələyə. Mən o barədə deməmişəm. Mən tərtərdən bağlı deməmişəm o fikirləri. Tamamilə başqa bir hadisə olub o vaxtı. Mən demişəm tamamilə başqa bir məsələ ilə bağlı. Yəni onda onu qəzet belə təqdim edib belə bir görüntü yaranır. O dedi, mənim günahım deyil təbii. Amma ətraflı bir ayında gətirmək fikri var. İnşallah bugün deyəsən Reaksiya TV-də indi qonaqdır. Saat 8-də Azərbaycan vaxtı ilə o da çıxış eləməli idi. Dedi ki, oradan qutaran kimi mən qoşulacağam sizin efirdə öz mövqeyimi ifadə edəcəyim. Əsas vətənlər, Üzeyir Cəfərovla bağlı bizim başqa bir belə deyək, narahatçılığımız var. O durumdan ibarətdir ki, Üzeyir Cəfərovun qardaşı oğlu, deyəsən Azər Cəfərovdur, adı səhv eləmirəmsə, Azər Cəfərov 2017-ci ilin o qanlı hadisələri vaxtı məhz Tərtərdə olub. Və işgəncə görən hansısa o hərbi hissədir, bilməm rotadır, taburdur nədir, onun qərargah rəisi olub, vəzifədə olub. Zabit kimi. Deyir, kapitan ol deyəsən özü dedilər. Mən Üzeyir bəyə de dedim özünə. İndi yəqin ki, canlı efirdə bunu da müzakirə edəcəyik. Ola bilməz ki, qardaş oğlu gəlib əmisinə tərtər boyda bir fəlakət baş verən hadisə haqqında danışmasın. Bizim zərərçəkmişlərdən Ramil şəhid balası çıxıb danışır, bir tanıyırsınız onu siz. Ramil mənə zəng elədi, dedi ki, Qurban bəy, Üzeyir Cəfərovun qardaşı oğlu mən şəxsən tanıyıram. Dedi, o bizim komandir olub, orada bizdən bir yerdə xidmət eləmişik. Və mən dedi, gözümün şahidi olmuşam ki, Rövşən nədir, Qəribovdur kimdir? Rövşən Qəribovda deyəsən, o cinayətkarlardan biri, o qətliamın təşkilatçılarından biri. Dedi, Rövşən Qəribovla mübahisə elədilər. Mən dedi, şəxsən qulağımla eşitmişəm, gözümünlə görmüşəm onu. Çünki onlar deyir, Üzeyir bəyin qardaşı oğlunu da cəlb eləmək istəyirlər bu prosesə. O artıq dedi ki, məni bu murdar işlərə qoşmayın. Mənim üçün çox təəccüblü oldu bu eşitdiyim məlumatçığı. Çünki o vaxtı etiraz eləmək lüksü heç kəsdə olmayıb. Hətta generallar belə etiraz edə bilməyiblər. Elə bir abava yaradırıbdır ki, etiraz edənin özünü işgəncəyə məruz qoyublar. Amma Ramil deyir ki, mən gözümü gördüm ki, Üzeyir Cəfərovun qardaşının oğlu dedi ki, məni bu murdar işlərə qoşmayın. Və dirəşdi və çox özünü ləyəqə tərəf apardı. Bu Ramilin dediyidir. Məni isə bir huşnəsi kimi başqa şey maraqlandırır. O zaman ola bilməz ki, nə deyirəm, Azər Cəfərov gəlib əmisi Üzeyir bəyə deməsin ki, ay əmi, necə ki mənim qardaşımın varası rəhmətli şəhid mayor Rasım Məmmədov mənə deyirdi orada olan problemləri ki, ata, mənə şəxsən, mənə də Sərdar bəyə də Rasım 50 dəfə demişdi ki, xəyanət var orduda. Hətta son vaxtlar o Ləltəpə döyüşündən qabaq şəxsən mənə dedi ki, əmi, düşmüşəm izinə, material toplayıram. Amma kime verəcəyimi bilmirəm. Mən şübhələm dedim, mən nədən şübhələm, nə olub? Dedi ki, bir əməliyyat hazırlanır. Bir də baxsan ki, erməni bizdən qabaq xəbər turu şeydən. Yüksək səviyyədə
Rasimin də dostlar, korpusun komandiri kim olduğunu bilirsiniz? Maz Bərxudanov. Mən o zaman, da indi onu mən deyəcəyim bu məsələni, yaz yerlərinin birində mən bir tələbə yoldaşım var, Rafiq Ramazanov. Buradan da salamlayıram. Bizim tələbələr arasında öz tərbiyəsi ilə, əxlaqı ilə seçilən çox sabahlı bir tələbə yoldaşımız olub. O MTN-də işləyirdi. Təsadüfən bilmirəm, hansısa yaz yerində bir solda oturmalı olduq. Mən durdum, keçdim onun yanında. Onun qulağına dedim bu sözləri. Dedim, Rafiq bəy, qardaş, belə bir məsələ var. Mənim qardaşımın balası deyir ki, orada xəyanət var, yüksək səviyyədə ermənilər informasiya ötürülür. Belə də vəziyyət. Rafiq Ramazanov mənə dedi ki, bəy, bu barədə yazılı göndərsən yaxşı olar. Dedim, qardaş, mənim orada kimə yazılı göndərməliyəm? Mən inanmıram o adamlara. Mən sənə bunu deyirəm, sənə tanıyıram ona görə. Sən özün kimi məsləhət bilərsən, deyərsən, onlar məsləhət bilərsə də mənə çağırarlar, ya qardaşım arasını çağırarlar, ki, vadıca görün bura, nədən şübhələnirsən, səndən informasiya toplamışsan belə. Və sən vətənlər, bilirsiniz ki, mənim qardaşım da şəhid oldu, getdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qardaşımın oğlu Lələtəpədə erməni minamiyotunun deməli atdığı ateş nəticəsində tikə parça olub orada 5 nəfər əskərdən bir yerdə 8 əskər və zabitin 5-i orada yerində də şəhid olub. Səhvdən 8-dən 5-i olmuşdu deyəsən mümkün. Deməli, qardaşımın balasının nəhşi hələ döyüş meydanında qala-qala oradan götürə bilməyib, götürməyiblər. Mazi Bərxudarovu təşkil edibdir. Hücum ediblər mənim qardaşımın varasının iş otağına, iş otağını dağıdıblar. İş otağındakı seyfi götürüblər. O boyda seyfi hərbisidən çıxarıblar, aparıblar, çöldə açıblar. İçindəkiləri götürüblər və seyfi yandırıblar. Ürəkləri soymuyub, bilmirəm, axtardıqlarını tapa bilməyiblər. Gəliblər, bir qırmızı jigulisi vardı köynə Rasimin. O maşında söküblər, girblər darvanda içində qadıblar, nəsə axtarış ediblər orada. Hələ Rasimin nəşi döyüş meydanındaydı. Biz şikayət verdik hər o prokurorluğa. Mən onda Xanlar Vəliyevin açığı deyim sizə, rüşvət oxurluğunu bilirdim, əxlaqsızlığını bilirdim, amma vətənə bu qaydada xəyanət etdiyini bilmirdim. Biz ərzə verdik ki, belə bir hadisə baş verib. Qardaş, deyin görüm, bu necə ordudur, bu necə hərbisədir? Adam şəhid olub, meydin götürmək əvəzinə, gəlib siz hücum eləmişsiniz bunun iş otağında. Nə saxtarırsınız? O boyda seyfi götürülür, dalına ağır seyfdir. Aparırlar çölə, dərədə açırlar nəyəsə, dağıdırlar və yandırırlar seyfi ki, iz qalmasın. Güya Xanlar Vəliyev araşdırma aparır. Bizim bazı oğlu Vüqar o işlərlə rəhbərlik eləyirdi. Mənə məlumat verdilər ki, bəs orada 3-4 dənə kasıb belə uşağın haqqına cinayət qaldırılıb. Baxın, ha. Hərbi prokurorluq onları incidir. Güya belə bir ssenari uydurublar ki, hansı əskərlərin telefonu Rasimdə olubdur. Onlar o telefonlarını götürmək üçün giriblər onun iş otağına, seyfinə və maşını axtarıblar. Qobada telefonlarını götürülmüşdür, axtarılmışdır. Siz necə fikirləşirsiniz? Ağla batandı mı bu belə bir versiya? Müharibə döyüş gedir. Müharibə gedir, hamı döyüşdədir. Əskərli hamı orada ayaq üstədir. Müharibə gedir. Orada mayor ölüb, burada deyək, bunun əskirlər hücum edirlər, bunun iş otağını dağıdıblar. Tevhür axtarırlar. Sizdə belə bir şey məntiqə uyğundur yoxsa yox? Mümkündür mü orada belə bir şey olsun? Mən o zaman uşaqlara dedim ki, siz zəhmət olmasa onda o işə paranın müstəntiqə deyin ki, ay müstəntiq,
Lap deyək ki, sən deyən versiyadır. Kimsə gəlir burada telefon axtarmağa. O boyda seyfi kürəyində kimsə aparır. Hərbi sən çıxadır eşiyə. Bəs bu hərbi sizə qorunmur, mühafiz olunmur. Biləsən, erməni gəlib girsə içəriyə, götürb hərək aparacaq, istədiyi kimi hərəkət eləyəcək orada bizim hərbi sizədə. Necə olur, ne bu? Onda mən dedim ki, gedin, deyim, bizə lazım deyil. Bizə görə xalqın balası şərliyib, rüşvət almaq anlar vəliyib. Və biz şikayətimizi geri götürdüyü vaxt. Ki, bizə ehtiyac yoxdur. Ne istəyim? Bizə görə xalqın balası incitməyir. Bizə obyektiv araşdırma lazımdır. Əsən vətənlər xanlar vəliyib bu vaxt o işin də açılmasına imkan vermədi. Çünki Mayıs Bərxudarov o işin başında durmuşdu. Mayıs Bərxudarov şübhələmişdi, bilirdi ki, Rasim onunla bağlı nəsə toplayır. Və Rasimi öldürəndən sonra mən şəxsən səb edirəm ki, mənim qardaşımın balası xəyanətin qurbanı olub. Tək o yox. Orada onunla şəhid olan Lələtəpədə, şəhid olan hamısı. Onların koordinatını elə dəqiq vermişlər ki, erməninin atdığı minamı yox, düz düşmüşdə olan ortasını. Dikəparçı olmuşdular bizim balalarımız. Ödə bilirsiniz ki, bu minamət məsələsində hərbistlərin dediyinə görə ermənilər yüksək səviyyədədirlər. O qədər dəqiq vurmuşdular. Amma bugünə qədər bilinmədi ki, o seyfi kim aparmışdı? Seyfin içindən nə götürmüşdülər? Niyə o boyda seyf hərbi hissədən çıxarılır kənara? Bunu hərbi hissədə orada gözəsilə görmürlər, qarşısı alınmı, niləmir? Heç kəsin vecinə deyil. Araşdırılmadı. Xanlar və yevəlsən vətənlər, bu xalqın, bu dövlətin düşmənidir. Ən qorxulu düşmənlərindən biridir. Öndə gedənlərdən də. Deyəsə, mənə zəh gəlir, burada başa düşmədim. Mən linki atmışam, Ramil. Mən linki atmışam, ay oğlum, mən linki atmışam qrupa. Oradan götürüb daxil ola bilərsiniz. Başa düşmədim, mən linki atmışam, deyəsən, adamlar bura baxmıyorlar. Sən göndərmişim axı mən linki qrupa. Bir dəqiqə. Vay, vay, deyəsən. Qozaraqdandır, vallahi billahi qozaraqdan deyirsən, mənə elə gəlir ki, atmışam, amma hə, yox, bu günləri mən linki Üzeyir Cəfərov atmalıydım, onu atmışam. Dostlar, fişi verin diqqətinə. Bugün çox tarixi bir gündür. 10 may Tərtər qurbanlarının anım günüdür. Bugün münasibəti ilə bizim Qoşqar Validən ağanın oğluna ait bir musiqi hazırlayıb. İstəyirəm, onu sizin mən diqqətinizə təqdim edəyəm. Və çox istəyirəm ki, bu andan etibarən bu parçanı yazarsınız telefonlara, TikTokda kimlərin imkanı var. Mümkün edəcə o paylaşarsınız. Və sizdən çox xahiş edirəm. Hal-hazırda bizi kimlə qədər adam izləyir. Biz TikTokda canlı efir verə bilmirik. Deyirlər orada... 1000 nəfər abunə olmalıdır, nə olmalıdır. Mən rejissorumuza xahiş edirəm. O izahatı versin ekrana görə necə eləmək lazımdır ki, bizim o TikTokda da 1000 nəfər abunə olsun. Çünki orada lazım olanda verilişdə verə bilər canlı olaraq ötürək. Lütfən kömək edin. Çünki belə baxıram, Azərbaycan gəncliyi, Azərbaycan xalqı ümumiyyətlə TikTokdadır. Orada yatırırlar. Orada elə videolar var ki, milyonlarına baxış var. Yüngül, belə yüngül, əxlaqsız gədə-güdənin, qadınların, qızların, nə bilim, tərbiyəs hərəkətlərinin milyonların bağış var. Millətin başını orada elə qatırlar. Biz mütləq girməliyik o otağa, orada qayda-qanunu yaratmalıyıq. Azərbaycanların olduğu yerdə əxlaq olmalıdır, ciddi mövzular olmalıdır. Vətənlə, millətlə, gələcəyimizlə bağlı məsələlər olmalıdır. Onu da biz eləyə bilər, yada bizim ailəsi. Lütfən, xarş edəm sizdən, TikTokda təcili abunəm sayını artırın. Adəşvizimin orada bilməm nəyə və necə uşaqlar indi yəqin qoyarlar efirə.